Palmali Holding'ə məxsus gəmilərin adları dəyişdiriləcək. Bu barədə şirkətin mətbuat xidmətinin rəhbəri Fidan Quliyeva öz sosial hesabındakı paylaşımda bildirib. Bugündən etibarən gəmilər vətən uğrunda savaşlarda canlarından keçən qəhrəmancasına həlak olmuş şəhidlərimizin adlarını daşıyacaq. Məqsəd şəhidlərimizin adını ucaltmaq və dünya sularında tanıtmaqdır. İdarə heyətinin qərarı ilə ilk gəmi 30 martda yola salınacaq. Uzunluğu 140, eni 17 metr və 7500 DWT daşınma qabiliyyətinə malik olan gəmi General Polat Həşimovun adını daşıyacaq. Təntənəli mərasim Yalovada Doğru Yol tərsanəsində baş tutacaq. Gəminin yola salınma mərasimində Azərbaycan və Türkiyədən qonaqlar iştirak edəcəklər. Fidan Quliyeva onu da bildirib ki, bu qərarı Mübariz Mənsimov və Palmali Holdingin idarə heyəti qəbul edib.